Futzal üzrə millimiz təlim məşq toplanışını davam etdirir. Komandamız Avropa Çempionatının seçmə mərhələsi çərçivəsində Moldovaya qarşı keçirəcəyi ev və səfər maçına hazırlaşır. İspanyada legioner həyatı yaşayan Gallo və Rafael Videla bugün kollektivə qoşulub. Zədəli Emin Kürdov isə Cavad Məmmədov əvəzləyib. Baş məşqçi Jose Alessio da Silva qarşıdakı iki oyunda 14 futzalçının xidmətindən yararlana biləcək. Bunlar Rövşən Hüseynli, Cavad Məmmədov, Balinya, Rizvan Fərzəliyev, Qalo, Rafael Vilela, Vassora, Amir Şojayi, Xətai Bağırov, İsa Atayev, Ramiz Çovdarov, Fineo de Araujo, Hadi Ahmadi və Eduardo Borgedi. Подготовдаме, хорошо работа идёт, но Hazırlıqlar yaxşı gedir, məşqlərimizi davam etdiririk. Rəqibimiz də zəif deyil. Oyunlarını izləmişik, qrupda ikinci yerdədirlər və mərhələ adlamaq şansları var. Amma istənilən halda qələbəyə köklənmişik və bu maça əla hazırlaşmışıq. No, my podgotov хорошо делает игру. Mütəmadi olaraq gündə 2 dənə məşqlərlə milli məşqlər gedir. Qarşıda Moldova millisi ilə oyunumuz var ayın 4-də. Çalışacağıq ki, maksimum nəticə əldə edib və səfərə yollanaq. Ayın 9-unda da cavab oyunumuz yenə də Moldovadadır. Bu iki oyunun qələbəsi demək olar ki, qrupda bizi birinci yerə yüksəldir. Çalışacağıq ki, maksimum nəticə əldə edib, qələbə əldə edib. Qeyd edək ki, millimiz sabah Bakıda, martın 9-unda isə Çoreskuda Moldova kollektivi ilə qarşılaşacaq. Xatırladaq ki, ilk turda Bakıda Slovakiyanı 4-1 hesabı ilə üstələyən komandamız səfərdə Yunanıstanın qapısından 3 cavabsız top keçirmişdi.